Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu hayrun nasirin ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina Muhammed ve alihi tahirin. Selamun aleykum ve rahmetullah. Bizim bugünkü dersimiz selbiyye sifatlarından Allah'ın görünmemesi barisindedir. Geçen derste biz Allah'ın sıfatı selbisinden olan bir sıra sifatlara işare olunduğu Allah mürekkebi değil, Allah cisim değil, Allah'la müeyyen bir cihette yukarıda, aşağıda, sağda, solda değil ve bunların hamısının özüne məxsus, elbette kısa da olsa delillerine işare olundu. Ve sonda Allah'ın görünmemesi barisində ki Allah'ın selbi sifatlarından biridir, danışıldı ve bunun izahı bugünkü dersimize kaldı. Umumiyetle Allah Mutaal'ın görünüp görünmemeyi barisinde Müslüman firqeleri arasında ihtilaf var ve bu ihtilafın da sebebi Kur'an-ı Kerim'de olan bazı ayelerin zahiri ve ibtidai mənasıdır. Ama inşallah biz dersin devamında ispat edecek ki ve bu imamiyyənin ve Əhl-i Beyt imamlarının kalamı esasındadır ki Allah Mutaal mutlak surette görünməzdir hem bu dünyada hem de ahirette. Lakin bunun mukabilinde eşerler ve o cümleden Allah'ı cisim bilenler Allah'ın görünməyliyini kabul edirlər. Ümumi götürəndə eləyə bilərik ki deyək ki Allah'ın görünüb görünməməsi barəsində üç nəzəriyyə var. Üç önəmli nəzəriyyə var. Bir nəzəriyyə işarə etdiyimiz kimi Əhl-i Beyt imamlarının nəzəriyyəsidir. Və bütün şiə alimləri buyururlar ki, Allah Mutaal la yurafid dünya və la fil ahirə. Allah Mutaal nə bu dünyada, nə də ahirətdə görünməzdir. Bunun müqabilində mücəssimə, yəni Allahı o kəslər ki, cisim bilirlər və həmçinin kərramiyyə ki, müsəlman firqələrindən bir iddədir. Onların etiqadına əsasən Allah Mutaal. Çünki onlar Allahı cisim bilirlər, məxsusən mücəssimə. Allahı cisim bildikləri üçün deyirlər ki, yumkinu ən yurafid darin. Mümkündür ki, Allah Mutaal hər iki dünyada, həm bu dünyada, həm də ahirətdə görünsün. Amma üçüncü bir nəzəriyyə, baxmayaraq ki, onlar da Allahın görünməyini qəbul edirlər. Lakin bu dünyada deyil, bəlkə ahirətdə görünməyini qəbul edirlər. Və onların həm əhli hədis bu sözü deyir, həm də əşairələrin əksəriyyəti bu sözü deyirlər ki, Allah Mutaal görünəcək qiyamət günündə o da bütün insanlar üçün deyil, bəlkə möminlər üçün. Bəs bunu əsasən, şiə alimlərin etiqadını əsasən və şiə alimləri bunu həm əqli dəlillə ispat edirlər, həm də imamların, Əhl-i Beytin kəlamlarının əsasında ispat edirlər ki, Allah Mutaal görünəsi deyil, nə bu dünyada, nə də ahirətdə. Və mücəssimələr, Allahı cisim bilənlər onların etiqadına əsasən Allah Mutaal mümkündür. Həm bu dünyada görünsün, həm ahirətdə görünsün, həm möminlər üçün, həm qeyri-möminlər üçün. Birinci qol mütləq şəkildə görünməməyi qəbul edir. İkinci nəzəriyyə mütləq şəkildə görünməyini qəbul edir. Və üçüncü nəzəriyyə həqiqətə deyir ki, Allah görünməyin, Allah Mutaalın görünməyi mümkündür. Amma bu dünyada deyil, bəlkə ahirətdə və ahirətdə də yalnız və yalnız müminlər bunu görə bilər, Allah Mutaal görə bilər. Bu bəhsin ibtidai bir girişidir. Lakin burada üç dənə məqamda biz gərək bəhs edək. Biz ki, deyirik, Allah görünə və yaxud da görünməz və bəzi alimlər buyururlar ki, görünməz, bəzi müsəlman firqələr deyirlər, görünə bilər ahirətdə. Əvvələ bunu görünməkdən məqsəd nədir? Görünməkdən və görünməkdən məqsəd nədir? Bunu açıqlayaq. Çünki bir görünməkliyi var, batini görünməkdir. Bu batını görünmək, qəlb gözü ilə görünmək, həm bizim alimlərimiz qəbul edirlər, buna kəşfi tam deyirlər irfan ilmində və hədislər əsasında ər-ruyyətul qəlbiyyə, qəlb gözü ilə görünmək Allah, bunu hamı qəbul edir. Yəni, Əhl-i Beyt imamlarının, necə deyirlər, şəlamlarını əsasən bizim böyük alimlərimiz də bu mənanı qəbul edirlər. O ki, ixtilaf var və bizim alimlər buyururlar ki, Allah görünməzdir, zahiri bu gözdən görünməzdir. Və ixtilaf da elə buradadır. Buna əsasən əşairələr və əhli hədis Allah Mutaalın bu zahiri gözlə görünməkliyini qəbul edirlər ahirətdə, qiyamət günündə. Amma bizim alimlər, əhli beyt
davamçıları buyururlar ki, Allah Teala zahiri gözlə görünməzdir. Və bu Şeyxi Əşəri özünün Əl-İbanə kitabının 21-ci səhifəsində açıq-aydın şəkildə deyir ki, açıq-aydın şəkildə buyurur ki, Allah Mütəal qiyamət günündə bu zahiri gözlə görünər. Əsl ibarəsi də belədir ki, yazır və nədinu, nədinu, yəni bizim etiqadımız budur, bizim fikrimiz budur, bizim rəyimiz budur ki, bi ennallaha ta'ala yura fil ahirə. Diqqət edək, buyurur ki, Allah mutaal görünəcək ahirətdə. Bəs bu dünyada görünməyin onlar da qəbul etmirlər. Ahirətdə, qiyamət gündə görünməyin qəbul edirlər. Özü də bu ki, yura fil ahirəti bil əbsar. Əbsar, bəsərin cəmfonu. Yəni, bu zahiri gözündən Allah mutaal görünəcək. Misal da vurur. Necə Allah mutaal qiyamət gündə müminlərə görsənəcək? Buyurur ki, Kəma yurəl qəmaru leylətəl bədr. Necə ki, 14 gecəlik ayı insanlar gecə vaxtında təmiz havada, bulutsuz havada görürlərsə, qiyamət günündə ancaq və ancaq mömin insanlar Allah mutalı bu cürə görəcəklər. Yərahul müminun və deyir ki, bunu bütün insanlar yox, mömin insanlar Allah mutalı görəcəklər. Diqqət etdiyiniz kimi, Şeyx Əşəri Əl-İbanə kitabının 21-ci səhifəsində açıq aydın surətdə Allah mütəalın görünməyin qəbul edir. Lakin bu nəzəriyyənin batıl olması o qədər, necə deyərlər, məlum məsələdir ki, Allah mütəalı zahiri gözlə görünə bilməz. Hətta Əşərilərin ən böyük alimlərindən olan İmam-ı Razi, Fəxri Razi özünün Təlxis-ül Mühəssəl kitabında bu nəzəri irəli gətirir. Və bunu necə deyərlər, batil bilir. Yəni, zahiri gözlə Allah mütəalan görünməyin, bu da qəbul etmir. Əlbəttə, bu ki, əşərilər və əşairələr deyilə Allahı görməyin mümkündür. Fəxri Razın sözü budur ki, bəli deyil, mümkündür görmək. Amma onu başqa cürə təfsir edir və zahiri gözlə görməkliyi inkar edir. Mən onun kəlamında da işarə edim. Yazır ki, فَإِنَّ لِقَائِلٍ اَنْ يَقُلْ Bir nəfər mümkündür belə deyə اِنْ اَرَدَّ بِالرُّؤْيَةِ الْكَشْفَةِ tam Əgər görməkliyidən məqsəd budur ki, qəlb gözü ilə görəsən, tam surətdə insana aşkar ola, Allahın varlığın qəlbin gözü ilə görə, onu dərk edə, hiss edə, buyurur ki, فَذَالِكَ مِمَّ اللَّهَ نِزَاءَ فِي سُبُوتِهِ Yəni, Allah mütəalın qəlb gözü ilə görünməsində şək şübhə yoxdur. Qəlb gözündən görünmə, yəni insan qəlbən, fikrən, necə deyərlər, vicdanən dərk edir Allahın varlığın. Bu dünyanı idarə edən bir varlığı var, məni yaradan bir varlığı var, bu aləmi idarə edən bir varlığı var. Əgər insan qəlbən bunu görürsə, dərk edirsə, hiss edirsə, buna deyirlər, əl-kəşf-ü tam və bu mənada Allahın görünməyində heç bir şək şübhə yoxdur. Amma əgər, diqqət yetirək, və in ərəddə biha əl-halətə ləti nəciduhə min ənfüsünə ində ibsarinə əl-ədsan fəzalikə mimmalla nizaəfi intifaihi. Amma əgər görməklə məqsəd budur ki, necə biz cisimləri görəndə onlardan məxsusi halət, onlardan bir təsvir zihnimizə gəlir, əgər Allah görməkdən də məqsəd bu olarsa, bu deyir ki, açıq-açıq fəzalikə, فَذَٰلِكَ مِمَّ لَا نِزَاءَ فِي اِنْتِفَائِهِ Yəni, bu şübhə yoxdur ki, bu mənanı Allah barəsində demək nədir? Batildir. Lakin davamında başqa bu mənanı Allahı görünmək ki, əşərlər qəbul edirlər, bəli, Allahı görmək mümkündür, başqa izahlar verir, o izahın özündə də işqalı var, artıq mən ona girmək istəmirəm. Bunu demək istəyirəm ki, baxmayaq ki, əşairələr açıq aydın surətdə öz kitablarında qeyd ediblər ki, Allah mütəalı mümin insanlar ahirətdə görəcəklər və misal da vururlar ki, ay görülən kimi, lakin sonradan gələn alimlər Fəxri Razı kimi özləri etiraf ediblər ki, Allah mütəalı bu zahiri gözü ilə görmək mümkün deyil. Bu, əşərlərin sözü və onların, necə deyərlər, əqidəsini batilliyə. Və amma əgər istəsək Allahı görünməyin qadağan olması, yəni Allahı görünməyin mümtənliyi barəsində danışaq, bunun barəsində çoxlu dəlillər gətirmək olar. Həddindən artıq çox dəlillər var, həm əqli dəlillər, həm nəqli dəlillər. Mən bir neçəsinə işarə edirəm. Birinci dəlil budur ki, əgər biz istəsək bir şeyi görək, istər istəməz, həmin şey gərək bizim müqabilimizdə ola. Deyirlər, innər rüyyətə innəma təsihuli mənqanə müqabilən. Görməkli o surətdə düzgün sayılar ki, həmin şey bizim müqabilimizdə olsun, ya fi hükmül müqabil.
Müqabilimizdə də olmasa, məsələn, fərz edin, arxamızdadır, ona güzgü ilə baxırıq. O müqabildə deyil, amma müqabil hökmündədir. Özü bizim, necə deyərlər, arxamızda da olsa, bir güzgü vasitəsini ona baxırsan, o da bir cəhətdədir. Pəs əgər bir şey görünərsə, o müəyyən bir cəhətdə olur, bizim müqabilimizdə olur. Müqabil tərəfdə olan bir şey də mənası bir şey müəyyən bir cəhətdədir. Bir halda ki, biz keçən dərslərdə isbat etdik ki, Allah mütəal müəyyən bir cəhətdə ola bilməz. Çünki müəyyən bir cəhətdə olmaq cismin xüsusiyyətidir. Allah mütəal cismdə deyil. Niyə cism deyil? Çünki cism olsa mürəkkəb olar. Allah təala mürəkkəb deyil. Nə üçün mürəkkəb deyil? Allah mütəal mürəkkəb olsa öz əczalarına ehtiyaclı olar. Allah mütəal əgər ehtiyaclı olarsa, bu cürə varlıq Allah ola bilməz. Bəs məlum olur ki, bu dəlilə əsasən Allah mütəal nə dünyada, nə ahirətdə görünməzdir. Bu bir dəlil. İkinci bir dəlildə nəzərinizə çatdırım. Baxın, o kəslər ki, deyirlər ki, Allah görünəcək ahirət aləmində müminlər üçün. O kəslər ki, Allah mütəalı cisim bilirlər və bu dünyada da, ahirətdə də Allahın görməyini qəbul edirlər. Bunlar üçün sözün, elə bunlar barəsində danışmağa dəyməz. Çünki bunların əsl inancıları ki, Allahı cisim bilməkdir, elə burada yanlışladılar. Ki, biz keçən dərslərdə isbat etdik ki, Allah mütəal mücərrəd bir varlıqdır, cisim deyil, cism olan nöqsanlı olur və başqa-başqa məsələlər. Bəs bu nəzəriyə qoyuruq kənara. Amma əşairələr ki, deyirlər ki, Allah təalan görmək qiyamət gündə müminlər üçün mümkündür və müminlər görəcək. Nəinki mümkündür? Etiraf edirlər ki, mümin insanlar Allah mütəalı qiyamətdə görəcəklər. Sual budur ki, əgər Allahı görəcəklərsə, Allahı, necə deyərlər, bütöv şəkilində görəcəklər, yoxsa Allahın nəuzubillah müəyyən bir hissəsin, bəzi hissəsin görəcək, yəni ümumi şəkildə görməyəcəklər. İki haldan xaric deyil. Yəni biz onlardan soruşuruq, o əşairələrdən soruşuruq. Siz ki, deyir ki, Allah mütəal qiyamətdə görünəcək, hansı halətdə Allahı bütöv şəkildə görəcək biz insanlar, müminlər, ya bəzi hissəsin görəcəklər. Əgər desəniz ki, o bütövlükdə görünəcək Allah Taala, bu surətdə siz Allahı məhdud hesab etmiş olursunuz. Yəni, Allah mütəal müəyyən bir yerdədir. Bütöv şəkildə mən bu gözümlə onu görürəm. Əgər mən bütöv şəkildə bir şey görürəmsə, bu şeyin mənası budur ki, bəs həmin şey məhduddur. Mən bütövlükdə onu görə bilirəmsə, həmin şey məhduddur. Əgər bu nəzəriyyəni qəbul etsə, Allah mütəalın məhdud olmağı, mütənahi olmağı sabit olur. Bu da qəbul olunmaz bir nəzərdir. Amma əgər desək siz, yox, Allah təalanı bütöv şəkildə biz görə bilməyəcək. Allah mütəalın bəzi hissələrini görəcək, bəzi cüzlərini görəcək. Bu sözün də mənası budur ki, Allah mütəalın mürəkkəbdir. Bir hissəsini biz görürük, bir hissəsini görə bilmirik. Bir halda ki, Allahın mürəkkəb olması da qəbul olunmaz məsələlərdən biridir ki, keçən dərsimizdə bu haqda danışdıq. Bəs buna əsasən Allah mütəalı görmək mümkün deyil, nə bu dünyada, nə də ahirətdə. Amma mümkündür o kəslər ki, Allah mütəalın görməyini qəbul edirlər, onların da özünə məxsus dəlilləri olsun. Onlar da o dəlillər əsasında desinlər ki, bəli, bu dəlil əsasən biz deyir ki, Allah mütəalı görmək mümkündür. Bunların ki, əqli dəlilləri yoxdur. Biz əqli dəlillər gətirdik ki, Allah mütəal o ahirətdə nə dünyada görünə bilməz. Çünki görünsə ya mürəkkəb olmaq sabit olur, ya məhdud olmaq sabit olur, ya müəyyən bir cəhətdə olur. Bunların heç biri Allah mütəalı olmadığı üçün bəs Allah mütəalı görmək əqli baxımdan qeyri-mümkündür. Bəs bunların əqli dəlili yoxdur. Əgər olsa da, deyilir, qəbul olunmazdır. Amma bunlar mümkündür Quran ayələrin və həmçin əziz Peyğəmbərimizdən gələn bəzi hədislərin zahirinə istinad edərək desinlər ki, bəli, Allahı görmək mümkündür. Və həqiqət də belədir. Onlar Quran ayələrin bəzilərinin zahirinə istinad ediblər və zahir, üçüncü əhli hədisdirlər, ondan sonra zahir geri adılar. Quranın ayələrin zahirinə baxdıqları üçün görürlər ki, burada nəzərə çarpan ilk məni Allahın görünməsidir, bəs Allah mütəal görünəcək. Biz inşallah gələn dərsimizdə bunların, bu dəlillərin bir-bir Quran ayələrini gətirərik inşallah və onun barəsində bəzi mülahizələr sizə əzizlərin nəzərinə çatdırarıq. Vəssəlamu əleykum və rəhmətullahi və bərəkatuhu.